Salam, hər vaxtınız xeyir olsun. 4 mərtəbəli obyekt satılır. Obyekt Gəncə şəhərində, ana yolun kənarında yerləşir, mərkəzə yaxın yerdə. Birinci mərtəbə zirzəmdən ibarətdir. Zirzəmisinə birbaşa maşın girir. Lifti var. Gördüyünüz kimi obyekt tam təmirlidir. Hər bir şəraiti var, sənədləri tam qaydasında. Ümumi 2000 kvadratdır. Hər mərtəbə 500 kvadrat. Qiyməti 2 milyon manat. Qiymətdə cüzi razılaşma var. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055 365 61 63. Səhifəmizdə takip etməyi unutmayın.